Bəzi işbazlar insanların inamından sui-istifadə edərək yalan vədlər verir və vətəndaşlardan notarialıq qaydada təsdiq olunan etibarnamələrini və onların adlarına asan imza nömrələrini alır. Daha sonra isə vətəndaşların xəbəri olmadan onlar vergi ödəyicisi kimi uçota alınır. Bu barədə Dövlət Vergi Xidmətindən məlumat verilib və bununla bağlı qurum vətəndaşlara xəbərdarlıq edir kənar şəxslərə etibarnamənin verilməsi zamanı daha diqqətli olmaları, şübhə yaranan məqamlar olduğu halda etibarnamənin vaxtında ləğv edilməsi üçün adi qaydada müraciət etmələri tövsiyə olunur. Eyni zamanda asan imza SIM kartı və ona məxsus məxfi kodların kənar şəxslərə yol verilməz olduğunu nəzərə almalarına Asan imza sim kartı və ona məxsus məxfi kodlar kənar şəxslərə verildiyi təqdirdə onların adından vergi ödəyicisi kimi çəto alınması və ya adlarının müəssisənin yaradılması üçün vergi orqanına müraciət edilməsi mümkündür. Belə ki, həmin asan imzadan istifadə olunmaqla dig digər şəxslər tərəfindən vergi ödəyicisi və ya hüquqi şəxslərin rəhbəri kimi vətəndaşların adlarından bütün elektron xidmətlərdən və ya bütün əməliyyatların aparılması mümkündür.